Salam, hörmətli tamaşaçılar. Antivirus proqramının növbəti buraxılışı efirdədir. Yenə də çox maraqlı bir mövzu ilə qarşımıza çıxırıq. Bu mövzunun adı allergologiyadır. Düşünürəm ki, bu mövzu hər birin üçün çox maraqlı olacaq. Çünki hal-hazırda Azərbaycanda istər dünyada geniş yayılmış allergi xəstəliklər var ki, hər birinizi bu suallar, müəyyən bir cavablar narahat edə bilər. Diqqətiniz bizdə olsun. Sağlamlıq təbiətin ən dəyərli sərmayəsidir. Həmin sərmayədən qənaətlə, ehtiyatla istifadə etmək biz insanların vəzifəsidir. Bu vəzifəni icra etməkdə tibb elminin köməyi müstəsnadır. Təqdimatınızda olan StarLab tibb mərkəzi daima inkişafda olan tibb elminin ən son nailiyyətlərini və yeniliklərini tətbiq edir. Burada tibbin bütün sahələri üzrə təcrübəli və peşəkar mütəxəssislər fəaliyyət göstərir. Kardiologiya, gastroenterologiya, fizioterapiya, dermatologiya, eyni zamanda müasir günümüzdə aktual olan və günü-gündən təkmilləşən kosmetologiya sahəsi də son yenilikləri ilə bu tibb mərkəzində fəaliyyətdədir. Bugün müasir tibbin inkişaf etməkdə olan daha bir qolu müasir molekulyar allergodiagnostikadır. StarLab tibb mərkəzi yeni era sayılan müasir molekulyar allergodiagnostikanın ən son nümunələrini tətbiq edir. Yalnız bu tibb ocağında təqdim edilən laboratoriya tələb olunan bütün standart və qaydalara yüksək səviyyədə cavab verir. Bu laboratoriya allergologiya kimi mürəkkəb bir sahənin bütün detal və incəliklərini dəqiqliklə həyata keçirir. Ən son avadanlıqlarda təchiz olunmuş laboratoriyada aparılan müayinə, analiz və təhlillər dəqiq və mükəmməl diaqnostikaya əsaslanır. Sizə sağlamlıq. Bizə məmnunluq devizi ilə fəaliyyət göstərən StarLab tibb mərkəzi sağlamlığa gedən yolda etibarlı bələdçinizdir. Proqramımızın bugünkü qonağı StarLab tibb mərkəzinin həkim allergoloqu Həmidə xanım Səlimzadədir. Xoş gəlmişsiniz Səlim. Salam. İlkin olaraq yəqin ki, bugünkü mövzumuz allergik xəstəliklər haqqında olacaq. Düşünürəm ki, daha səmimi keçməsi üçün bəzi suallarımı verim. Bu mənim təkcə suallarım deyil, eyni zamanda tamaşaçıların suallarıdır. Bu allergik xəstəliklər nədir? Bu haqda nə deyə bilərsiniz? İnsanların narahat edən böyük bir qisim xəstəliklərdir mən bildiyim qədər və bunlar haqqında istəyərdik ki, tamaşaçılarımıza məlumat verəsiniz. Ümumiyyətlə, allergiya orqanizmin hər hansı bir maddəyə qarşı yüksək patoloji immun reaksiyasıdır. İlk dəfə bu termin 1906-cı ildə astropediatri Pirke tərəfindən təklif olunmuşdur və Yunan dilindən tərcümədə hərfi mənada başqa cür etmək mənasını daşıyır. Orqanizmada allergiya törətmə qabiliyyətində olan maddələr allergen adlanır. Allergen orqanizma daxil olduqda immun sistemdə baş verən patoloji reaksiyalara, dəyişikliklərə allergik reaksiya deyilir. Hansı müalicə üsulları var? Məsələn, bu bilirsiniz, həqiqətən də bir dermatoloq kimi mənə də müraciətlər çox olur. İlkin olaraq analiz istəyirlər, təhlil istəyirlər. Hər hansı bir doktor, mən bilmək istəyirəm bu necə müəyyən eləsiniz ki, mənim nəyə allergiyam var? Mən bildiyim yerə görə endogen var, ekzogen var. Bu haqqında hansı müasir üsulları var zəhmət olmasa? Ümumiyyətlə müasir allergodiaqnostika dedikdə biz çox pilləli alqoritm nəzərdə tuturuq. Doktor, siz də özünüz də öz praktikanızda müşahidə edirsiniz ki, bizə pasiyentlər müraciət edəndə ilk növbədə nə olur? Klinik müayinə olur. Klinik müayinə zamanı biz əlbəttə ki, ilk növbədə anamnez toplamalıyıq. Allergik xəstə bizə müraciət edəndə anamnezdə əsas biz həm fərdi anamnezi araşdırmalıyıq, həm də ailə anamnezini. Çünki biz bilirik ki, allergiya bu irsi xəstəlikdir. Ümumiyyətlə
mən dəfərlərlə təkrar eləyirəm. Məsələn, mənim yanıma müraciət edən bronxial astmadan bir pasiyent və ya bir övladı əziyyət çəkir valideyni. Deyəndə ki, sizdə irsiyyətdə yanaşı hansısa bir allergik xəstəlik var, deyirlər tutalım ki, ya məsələn nənədə, ya babada olub astma, amma bu sonradan yaranıb. Sonradan yaranma termini biraz yanlış termindir, doktor. Yalnız burada sonradan yaranma termini əslində biraz yanlışdır. Çünki bilirik ki, allergiya irsi meyilli olan insanlarda yaranır. Yəni ki, bədənin patoloji reaksiya niyə bizdə vermir? Sağlam insanlarda vermir. Məsələn, hər hansı bir allergenlara qarşı bizim bədənimiz hiperhəssaslıq reaksiyası göstərmir. Amma onlarda göstərir. Çünki bədən, yəni orqanizm irsi meyillik var burada. Əlbəttə ki. İndi burada bir sual məni açılır. Ümumiyyətlə, özümdən həmişə narahat edən bir sual olur ki, hansı üsullar var ki, xəstənin hansı əlamətləri var? Yəni, xəstə həkimə nə üçün gəlir? Xəstənin hər hansı bir şikayəti olmalıdır? Baş vurması, az qırması və s. Yəni, ən çox sizin pasiyentlərdə, sizin tibb mərkəzində müraciət edən pasiyentlər hansı tipli xəstələri olur ki, uşuların şikayətləri sırf allergiyə yönəlmiş olur? Məsələn, çox vaxt hər hansı bir səpki ilə müraciət edirlər. Amma, doktor, mənim məsləhətim odur ki, o səpkini araşdırmaq. Hər səpki allergik mənşəli olmaya da bilər. Yəni, və pasiyent bizə müraciət edəndə, səpkini görəndə dərhal anti-allergik dərmanları başlamaq bu yanlış bir şeydir. Və ya çox vaxtı bizə müraciət edən pasiyentlər xroniki öskürəkdən əziyyət çəkirlər. Xroniki öskürək bir simptomdur. Yəni, o müxtəlif sindromları müşahidə edə bilər. Bu xroniki öskürəyin səbəbini biz araşdırmalıq. Hər öskürək allergik mənşəli olmaya da bilər. Və ilk növbədə biz bunu araşdırmaq üçün səbəbkar allergeni müəyyən etməliyik. Yəni ki, pasiyentdə xəstədə bu öskürəyi və ya bu səpkini əmələ gəlməsində hansı allergen rol oynayır? Yəni, biz ilk növbədə səbəbkar allergeni təyin etməliyik. Bəs hansı müasir üsullar var? Dərinin, məsələn, hansı bir sınaqları var ki, siz bununla müraciət edilən xəstələri diagnostikasında istifadə edirsiniz? İlk növbədə əlbəttə ki, səbəbkar allergeni müəyyən etmək üçün biz dəri sınaqlarına müraciət edirik. Bu müayənənin digər adı prick testlər deməkdir. Bəli, dəri sınağı zamanı allergen dəri vasitəsilə orqanizma yer edilir və bunun nəticəsində əmələ gələn ödəm, qızartı və digər iltihab reaksiyanın ölçü və xarakterindən asılı olaraq orqanizmin spesifik sensibilizasiyası təyin edilir. Bəli, adətən dəri sınağı bazunun iç səthində qoyulur. Bəzən olur ki, dəri formalı allergik xəstəliklər zamanı biz bəzən sınağı patoloji prosesə məruz olmamış nahiyələrdə də qoya bilər. Məsələn, bel nahiyəsində. Siz mənə sual verə bilərsiniz ki, doktor, biz hansı qrup allergenları siz adətən bu sınaq zamanı istifadə edirsiniz? Bunları təyin etmək üçün bizə yardımcı olur anamınız. Yəni ki, hansı allergenları biz bu pasiyentdə tətbiq etməliyik? Əlbəttə ki, bu müayənənin göstərişlərindən əlavə əks göstərişləri də var. Əks göstərişlər kəskin infeksion xəstəliklərin olması, pasiyentin anamnızda anafilaktik şokun olması, yanaşı qaraciyər, böyrək, ürək, qan sistemi, orqanların, xəstəliklərin dekompensasiya mərhələsi. Biz bu zaman allergik sınaqları, dəri sınaqları pasiyentlərə tətbiq edə bilmərik və ya əsas xəstəliyin kəskinləşmə dövründə. Biz bunda remisiya dövrünü gözləyirik, yəni ki, simptomların azalma dövrünü gözləyirik və ondan sonra dəri sınaqlarına müraciət edirik. Aydındır. Deməli, belə çıxır ki, ümumiyyətlə, pasiyent ilkin olaraq müraciətləri ola bilər dəri tərəfdən, ola bilər tənəfüs yolları tərəfdən. Və burada mən zənnimcə kombinə olmuş şikayətlər də var. Yəni, bilirsiniz, bu Avropa Allergologlar Cəmiyyəti var, EAKİ, onların konferensiyalarında siz də iştirak edirsiniz. Mən də olmuşam. Mən düşünmür, orada həmişə insanları narahat edən bir belə sual olur. Yəni, ümumiyyətlə, alimlər deyək, immunoglobulinin yeni yüksək olması, spesifik və qeyri-spesifik. Baxın, nə deyə bilər? Çünki bu analiz, bu təhlil üsulu artıq dəbdədir. Demək olar ki, hər bir kəs immunoglobulinin yeni yoxlatdırır. Bu, nə olan bir şeydir ki, pasiyentlər bunun fərqinə vara bilsinlər? Çox düzgün vurguladınız, doktor. Bəli, Avropa Allergologlar, İmmunologlar Cəmiyyətinin həm konferanslarında, həm müasir qaydlayınlarında, yəni ki, protokollarda allergik xəstəliklərin diagnostikasında xüsusi yer immunoglobulin bəli, immunoglobulin I, biz öz dilimizdə isə buna immunoglobulin Y deyirik. Bəli, bu göstərəcəyə mühüm rol ayrılır. Demək istəyirəm ki, ümumiyyətlə, immunoglobulin Y nədir? Yəni, atopiyalı olan insanlarda orqanizmdə bu immunoglobulin ifrazatı, yəni
ifrazatı yüksəkdir. Atopiya nə deməkdir? İrsi olaraq alergik xəstəliklərə meyil olan insanlar, biz buna atopiya deyirik. Bəli, dediyimiz dəri sınağıdır, qanda istifadə olunan qida panelidir, tənəffüs panelidir. Dediyimiz elə molekulyar alerqi diagnostika nəyi qanda təyin edir? Spesifik immunoglobulin yeni. Bəli. Onu, yəni onun səviyyəsini, bəli, onun səviyyəsini, bəli, endogen və ya ekzogen, bəli, bəli. Və məsələn ümumi immunoglobulin yedikdə ümumiyyətlə orqanizmdə ümumi allergik fonu təyin etmək üçün bu analiz istifadə olunur. Spesifik isə sırf nəyə qarşıdır? Yəni ki, səbəbkar allergen hansıdır? İndi burada bir sual meydana gəlir. Bəli. Son zamanlar uşaqların şikayətləri artıbdır allergiyaya. Əlbəttə ki, çox bəli, böyük. Çox, yəni, çox. Və belə bir tezislər var, elmi araşdırmalar var. Uşaqların əmizdirilməməsi, ana tərəfindən əmizdirilməməsi, yəni vaxtında bu immunoglobulin yeni səviyyəsinə nə dərəcədə təsir göstərir? Çünki belə məqalələrə tez-tez rast gəlir, həqiqətən. Doktor, bilsiniz, burada əsas nə rol oynayır? Əlbəttə ki, ilk uşaq yaşlarında ən güclü allergenlar qrupuna inək südü aiddir. Əlbəttə ki, əgər ana öz övladını, yəni təbii yolla qidalandırmırsa, yəni ki, ana südü ilə qidalandırmırsa, onda nəyə müraciət eləyir? Bu heyvan məşəli. Bəli, bəli, biz onlara o dediyimiz qatqılar nəyin əsasındadır? Əlbəttə ki, inək südünün əsasında. Və uşaq yaşlarında ən güclü allergenlar qrupuna inək südü aiddir. Bildiyimiz kimi yumurta aiddir, soya aiddir və s. kimi. Ona görə yəni, əlalxüsus, yeni ana olmuş şəxslər, qadınlar, bəli, buna fikir vermək lazımdır ki, yəni süddən qeyri səbəb olmadan, hər hansı bir əsaslı səbəb olmadan uşağı kəsmək düzgün deyil. Qətiyyən olmaz. Bu allergologiya bir belə müayinə metodu var, spirometriyada. Bəli. Bu nə olan bir şeydir? Tam uşaqlar haqqında məlumat verəsiniz. Çünki Starlab'da bu haqqında mən müxtəlif konferensiyalarda, seminarlarda iştirak eləmişəm. Sırf Starlab klinikası işini allergologiya üzrə çox gözəl qurubdur. Bu haqda nə deyə bilər, zəhmət olmasa? Spirometriya müayinəsi ümumiyyətlə nədir? Adətən tənəffüs sistemində hər hansı bir şikayəti olan pasiyentlərə adətən tətbiq olunur və bu müayinə bronxial asmanın diaqnostikasında çox mühüm rol oynayır. Bəli, diaqnostikanı təsdiqləmək üçün istifadə olunan test spirometriya testidir. Bu tənəffüs testidir. Bu test vasitəsilə bronxların keçiriciyi təyin etmək mümkündür. Ağciyərlərin ventilyasiya qabiliyyətini pozulma dərəcəsini, hətta bronxlarda mövcud olan obstruksiyanı da təyin etmək mümkündür. Ümumiyyətlə, bu müayinə zamanı nə baş verir? Pasiyentin çəkisi, boyu, yaşı, cinsi göstəricilər əsas rol oynayır və müayinə zamanı əldə olunan spirometrik göstəricilər bu standart göstəricilərlə müqayisə olunur. Onun nəticəsində xarici tənəffüs funksiyası haqqında məlumat əldə edirik. Adətən hansı qrup pasiyentlər bu müayinədən keçməlidir? İlk növbədə siqaret çəkən pasiyentlər, hər hansı bir tənəffüs sistemi tərəfdən şikayəti olan pasiyentlər, məsələn, quru tutma şəkilli öskürəkdən əziyyət çəkən, xroniki öskürəkdən əziyyət çəkən, boğulma kimi, təngi nəfəslik kimi, döş qəfəsində sıxılma hissi olan belə şikayətlər olan pasiyentlər spirometriya müayinəsindən keçməlidir. Bəzən məsələn uca təsdiqlənib pasiyentdə bronxial asma var və ya ağciyərlərin xroniki obstruktiv xəstəliyi var və ya məsələn ağciyərlərin interstisial xəstəliyi, sinir əzələ xəstəliklər zamanı, sümük əzələ xəstəliklər zamanı bu müayinəyə biz müraciət eləyirik. Preoperativ dəyərlənmədə biz bu müayinəyə müraciət eləyirik. Amma sağlam pasiyentlərdə yox, xeyr. Məsələn, bronxial asmadan əziyyət çəkir pasiyent və onun başqa bir patologiyaya görə, başqa bir problemə görə əməliyyat olmalıdır. Bəli, bilir öz xəstəliyini və ona əməliyyat lazımdır. Öz xəstəliyinə yox, digər bir patologiyaya görə. Onda cərrah mütləq həmin pasiyenti spirometriya müayinəsindən göndərməlidir. Əlbəttə ki, çünki əməliyyat zamanı trigger, əməliyyat özü trigger kimi burada çıxış elə bilər. Yəni ki, asmanın kəskinləşməsinə səbəb ola bilər. Biz öncədən xarici tənəffüs funksiyaları qiymətləndirərək biz cərraha məlumat verə bilərik. Yəni ki, ümumiyyətlə pasiyent bronxlar tərəfindən, yəni ağciyər tərəfindən bu əməliyyatı necə keçirdəcək? Yəni siz olub bu haqqında tədbirini görürsünüz. Bəli, əlbəttə ki, əlbəttə ki. Bəzən ola bilər ki, siz də əməliyyata iştirak edə bilərsiniz. Bəli. Xəstənin bu ventilyasiya dövründə ümumiyyətlə bu. Bəli, ilkin yardım göstərməyəcək. Ən azı bilməlidirlər ki, məsələn, göstəricilər o qədər də yaxşı deyil. Xarici
tənəffüs funksiyaları lazım olan qədər dəyərdə deyil, biraz aşağıdır. Onda onlar həmin müddət bir həftə öncə əməliyyatdan pasiyentə müalicə təyin etməlidirlər. Bəli, ən azı bilməlidirlər ki, özləri də əməliyyat zamanı hazırlıqlı olmalıdırlar. Çünki bu pasiyentə, məsələn, trigger olaraq əməliyyat zamanı bronxospazm ola bilər. Həmdə xanım, bu arada qısa reklam fasiləmiz var. Baxaq, sonra yenə davam edək. Hürmətli tamaşaçılar, qısa reklam fasiləsindən sonra bir yerdəyik, mövzumuzu davam elətdiririk. Sonra molekulyar diagnostikası allergologiyada bir çox böyük bir artıq inkişafdadır molekulyar diagnostika allergiyaların. Çünki artıq genetik kodlara qədər gedib çıxmaq mümkün olubdur. Çünki mən bildiyim qədər allergologiya deyirsiniz irsidir, allergiya irsidir və bu allergiyaların özünün geniş vüsat alması artıq məcbur edir alimləri ki, molekulyar diagnostika aparılsın. Hansı üsullar var molekulyar diagnostika? Ümumiyyətlə, molekulyar allergi diagnostika həm Azərbaycanda, həm bütün dünyada bir yenilikdir. Biz buna deyirik yeni molekulyar era. Öncə qeyd eləmişdim dəri sınaqlar haqqında. Yəni, demişdim ki, bu müayənənin öz əks göstərişləri də var. Məsələn, biz dəri sınağını doktor 5 yaşa qədər uşaqlarda adətən tətbiq etmirik. Məsələn, xəstəliyin kəskinləşmə dövründə bizim ixtiyarımız yoxdur həmin xəstəyə dəri sınağı qoymağa. Özü də problem yarada bilər. Əlbəttə ki, bədən həssas. Özü antitel kimi bir şey var. Bəli, bədən həssasdır və biz həmin allergeni bədənə yer edirik. Təsəvvürün, əlbəttə ki, reaksiya verə bilər. Antigen kimi işləyə bilər. Bəli, reaksiya verə bilər. Bax, bu zaman bizə molekulyar allergi diagnostika çox və çox yardım olur. Niyə görə? Biz molekulyar allergi diagnostikanı bütün yaş qruplarında tətbiq edə bilərik. O cümlədən yeni doğulmuşlarda, hamiləlik və laktasiya dövründə olan qadınlarda. Məsələn, biz dəri sınağı qoyduqda pasiyentlərə deyirik ki, 3-4 gün, 4 gün, 5 gün öncə allergiyaya qarşı, yəni siz bilirsiniz, antihistamin qrup dərmanları biz deyirik ki, dayandırın. Bəli, biz deyirik dayandırın. Niyə görə? Çünki dəri həssaslığına təsir edə bilər. Amma molekulyar allergi diagnostika bu yoxdur. Pasiyent antihistamin dərmanını qəbul eləyə-elə gəlib analizini rahat şəkildə verə bilər. Necə aparılır? Ümumiyyətlə, molekulyar diagnostika deyilikdə pasiyent öz başına gələ bilməz aydın məsələn, həkim təyin edilməlidir. Bəli, bəli. Və bu haqqında xəstənin müəyyən bir şikayətləri olmalıdır ki, molekulyar diagnostika edilsin. Starlab klinikasında bu necə cəlb olunur bu tip xəstələr? Ümumiyyətlə, molekulyar allergi diagnostika dedikdə biz Starlab tip mərkəzinin laboratoriyasında olan immunokap fazi və Isaac mikroçipi cihazlarını nəzərdə tuturum. Bəli, Isaac mikroçip və immunokap faziyası. Bu testlər çox və çox həssasdır. Həm həssaslığı, həm spesifikliyi yüksəkdir. Həssaslığı 0.1-dən başlayır. Yəni, bu cihazlar vasitəsilə hələ klinik cəhətdən özünü biruzə verməyən həssaslığı da biz təyin edə bilərik. Ümumiyyətlə, doktor, molekulyar allergi diagnostika nədir? Allergik xəstəliklərin molekulyar, yəni komponent səviyyəsində aparılması. Sizin özünüz də praktikasında çox vaxtı atopik dermatitlə və s. kimi qida allergiyanın dəri formaları ilə müraciət edən pasiyentlər var. Yəni, əksər bu uşaq qrupları olur, valideynlər bizə müraciət edir. Və qabaqlar, məsələn, biz yumurta ağına həssaslığı aşkar etdikdə, ümumiyyətlə deyirdik ki, bu allergiyanı qida rasionundan çıxartmaq lazımdır. Yəni, biz bu allergiyanı eliminasiya edirdik. Bizə valideynlər sual verirdilər. Doktor, bəs yumurta çoxlu hazırlamış şirniyyatların tərkibində var. Məsələn, zefirin tərkibində var, mayonezində. Yəni, biz bu qidalardan mı uşağı məhrum etməliyik, yoxsa yox? Biz qalırdıq belə. Bu suallara əslində biraz çətinlik çəkirdik cavab verməyə. Amma hal-hazırda molekulyar allergi diagnostika sayəsində rahat cavab veririk. Çünki o sahə, molekulyar allergi diagnostikanın, yəni ki, Starlab tibb mərkəzinin laboratoriyasında olan immunokap fazi və Isaac mikroçipi vasitəsilə biz təyin edə bilərik ki, yumurtanın hansı komponentinə qarşı həssaslıq var. Bəli, və biz o komponentin termostabil və ya termolabil olduğunu təyin edirik. Əlbəttə ki, termolabil olan komponent, termolabil nə deməkdir? Tamaşaçılara da başa salaq, yüksək hərarət altında parçalanan zülallar. Allergen də zülaldır yəni. Termostabilsə, bəli, parçalanır, bəli. Denaturasiya olan zülallar. Bəli, denaturasiya tamamilə düzgündür. Amma termostabil olan zülallar isə yüksək hərarətdən vasitəsilə, yüksək temperaturun təsiri vasitəsində parçalanmır. Əlbəttə ki, əgər biz görürük ki, bu pasiyentdə termostabil zülala qarşı həssaslıq var, biz ümumiyyətlə yumurtanı qidarasın. Nəinki çiğ vəziyyətdə, həm də pişmiş vəziyyətdə və digər hazırlanmış qida məhsullarda hansın ki tərkibində var yumurta,
eliminasiya etməliyik, bəli. Ya tibbi bu qədər inkişafı xəstələrdə bundan istifadə etmək həqiqətən sevindirici haldır. Bəli, tamamilə razıyam. Çünki molekulyar olaraq diaqnostik, hətta biz dermatoloqlara belə çox ehtiyacımız var. Əlbəttə ki. Nəyə görə? Çünki bəzən olur, biz də eliminasiyaları xəstələrə ümumiyyətlə tamamilə qadağan edirik ki, yeməyin. Bəli. Yəni o falan şey acı istod, falan şey yeməyin. Ancaq bu bizdə bir müayinə üsulları var. Son halda vaxtlar bu da dəbdədir. Qida allergiya paneli. Bəli, bəli. Vaxta nə deyə bilərsiniz? Nə dərəcədə düzgündür bu allergiya paneli aparılması? Bəli. Dediyim, baxın, qida paneli, tənəffüs paneli, bəzən olur qarışıq atopik paneli, yəni tərkibində olur həm qida məhsulları, həm qida allergenləri olur, həm də tənəffüs allergenləri. Bəli, biz onlara çox müraciət edirdik bu analizlara. Amma yəni immunokap üsulunun o cihazlardan üstünlüyü nədən ibarətdir? Spesifikliyi və həssaslığı çox yüksəkdir. Qida panelində bəli, biz qida panelində yalnız yumurtaya və yalnız inək südünə qarşı həssaslığı təyin edirik. Onların komponentlərinə yox. Amma biz immunokap vasitəsilə həm komponentlərə də təyin edirik həssaslığı. Başa düşdüm. Deməli, belə bir sual çıxır ki, hər bir kəs öz başına gedib hər hansı bir klinikada mən hansı qidadan allergiyam var deyə analiz verməsi düzgün deyil. Əslində, bir həkim onu təyin etməlidir və bu müəyyən diaqnostikalardan sonra klinikamızda olan ən müasir üsullardan istifadə edərək yararlana bilər. Çünki bildiyim qədər onlar çox bahalı bir analizlərdir. Əlbəttə ki. Yəni, onların da təhlilləri müəyyən maliyyə çətinlikləri yarada bilər insanlara. Düzdür. Buradan belə bir sual çıxır. Yəni, hər kəs, söhbət gedir, yenə də uşaqlara qayıtmaq istəyirəm. Hər kəsi düşündürən bir sual olur. Qurd invaziyası, parazitlər və bunların törətdiyi allergiyalar. Mənim, deyəsən, uşağımın qurdu var deyə bir stat gətirirlər və bu suallar bizi çox narahat edir, həqiqətən. Bu haqda nə deyə bilərsiniz? Ümumiyyətlə, bu parazitologiya və allergologiya bir-birini necə tamamlayır? Əslində, parazitologiya və allergologiya, bəli, bu biraz yanaşı gedən demək olar ki, xəstəliklərdir, yəni qurd invaziyası və allergik xəstəliklər. Amma burada bir məsələni xüsusilə qeyd etmək istərdim. Ümumiyyətlə, qurd invaziyaları allergik fonu gücləndirə bilər. Amma bəzən olur ki, bizə müraciət edirlər pseudoallergiya ilə. Pseudoallergiya nə deməkdir? Yəni, əsl allergiya deyil. Bax, məsələn, biz bu pasiyentləri araşdırsaq, immunoglobulin Y onlarda norma çıxacaq. Sizin qeyd etdiyiniz immunoglobulin Y norma çıxacaq. Bax, bu pseudoallergiyanın səbəblərdən biri də qurd invaziyaları ola bilər. Amma əsl allergiyanın səbəbi qurd invaziya adətən olmur. Yalnız allergik fonu qurdlar gücləndirə bilər. Yəni, belə çıxır ki, bu qurdlar, söhbət edir bu askarida, liambula, biz qurduqlar və s. Bunların təsirindən bədən onu antitel kimi özündə bir şey istisal edir və nəticədə allergik reaksiyalar baş qaldırır. Öz başına dərman içmələr var belə halda. Məsələn, çox toksikidir o qurd dərmanları. Əlbəttə ki, uşaq orqanizm üçün xüsusilə toksikidir. Lazım olmayanda onları istifadə etmək lazım deyil. Əlbəttə ki, qurd invaziyalarının qızıl standart müayənəsidir. Nələri var. İlk növbədə burada nəcisi yoxlamaq lazımdır. Bütün xarici ədəbiyyatlar. Hətta bir neçə yerdə. Bəli, hətta dəfələrlə lazımdır. Bəzən olur ki, bir dəfə bir müayənə zamanı özünü biruzə vermir o qurd. Amma ilk növbədə qurd invaziyalarının diagnostikasında qızıl standart bütün dünyada, bütün müasir protokollara, qaydlayanlara görə nəcisdə həmin o yumurtaların tapılmasıdır. Belə halda bir sual yenə çıxır. Müalicələrinə biraz yaxınlaşmaq istəyərdim ki, müalicəsində son vaxtları immunoterapiya deyilən bir üsullar var, müxtəlif üsullar var. Bu haqqında nə deyə bilərsiniz, doktorum? Çünki öz başına dərman içmələr artıq insanlarda xroniki yuxuluq sindromu yaradır. Və bu əsasda müasir müalicə üsulu olmalıdır. Yəni, bu qədər dərinə getmiş bir elm sahəsi, allergologiya, mütləq və müasir müalicə üsulları var. Bu haqqında nə deməyəm? Allergik xəstəliklərin etiopatogenez müalicəsinə ilk növbədə allergen spesifik immunoterapiya aiddir. Bu üsul, müalicə üsulu necə bir üsuldur, nədən ibarətdir? Allergik xəstəliklərin təbii gedişatına və allergik rinitli xəstələrdə bronxial asmanın inkişafına mane ola bilən yeganə müalicə üsulu allergen spesifik immunoterapiyadır. İmmunoterapiya. Bəli, allergen spesifik immunoterapiya bu nə deməkdir?
səbəbkar allergen, yəni biz ya dəri sınağı qoyuruq, ya molekulyar allergi diagnostikaya müraciət edirik. Məsələn, molekulyar allergi diagnostika vasitəsində biz allergen spesifik immunoterapi xəstələri düzgün seçirik. Məsələn, biz bu müayinələr əsasında səbəbkar allergeni təyin etdik. Məsələn, bu F-dozudur və ya F-dozun tərkibində olan genələrdir. Biz onları xarici mühitdə necə eliminasiya edək? Yəni, modifikasiya etmək olar. Eliminasiya edə bilmirik. Yəni, niyə görə? Qidadır. Məsələn, bilirik ki, bu pasiyentin portağala qarşı var həssaslığı. Deyirik ki, bunu qida rasionundan qəbul eləmə. Ümumiyyətlə, bu portağalı yemə. Amma F tozunu ətraf mühitdən eliminasiya etmək mümkün deyil. Biz bunda bu moment, bu zamanlar allergen spesifik immunoterapiyaya müraciət edirik. Həmin o səbəbkar allergen həssas orqanizma kiçik dozalarda yer edilir, bu doza getdikcə artır. Evet. Və bunun əsasında orqanizmin spesifik sensibilizasiyası azalır. Yəni belə çıxır ki, vərdiş elətdirirsiniz. Bəli, bəli, immun sistem həmin allergeni yad bir maddə kimi qəbul etmir. Nə gözəl. Bəli, yad bir, ümumiyyətlə bu müalicə üsulu bütün dünyada ilk dəfə 1911-ci ildə polinozlu xəstənin müalicəsində tətbiq olunmuşdu. Bəli, Azərbaycanda da allergologlar tərəfindən uzun illərdir istifadə olunur. Hal-hazırda Starlab tibb mərkəzində də bu müalicə üsulu bəli həyata keçirilir. Ümumiyyətlə, bu müalicə üsulu vasitəsilə həm farmakoloji preparatlara tələbat azalır pasiyentdə, həm xəstəliyin həssaslıq və ağırlıq dərəcəsi azalır. Yəni, bu terapiya ilə hər bir kəs aptekdən gedim, əzaxanadan bir şey alım, özümə vurum deyil. Xeyr, xeyr. Bu həkim nəzarəti altında. Nəzarəti altında 3 ildən 5 ilə kimi bu müalicə üsulu davam edir. Bəli, öncə əlbəttə ki, diagnostika aparılmalıdır düzgün. Səbəbkar allergen təyin edilməlidir və ona əsasən allergen spesifik immunoterapiya başlanmalıdır. Hər allergi xəstəliyin müalicəsi də allergen spesifik immunoterapiya deyil. Yəni, bunun öz göstərişləri var. Göstərişləri var, həkim onu təyin etməlidir. Ondan görə burada xüsusilə öz kolleqalarıma müraciət eləmək istəyirəm. Məsələn, çox vaxtı lor həkimlərə, burun-boğaz həkimlərinə, xroniki öskürəklə əziyyət çəkən və ya məsələn, allergik respirator burun tərəfindən burun tutulması kimi, burun askırması kimi şikayətlərlə müraciət edir pasiyentlər. Onları düzgün istiqamət vermək lazımdır. Həmin o allergi diagnostika müraciət etmək lazımdır. Dəri sınaqları, molekulyar allergi diagnostika aparılmalıdır. Səbəbkar, çünki bilirsiniz niyə görə? Doktor, allergik rinit o xəstələr adətən lor həkimlərə müraciət edirlər. Allergik rinit ümumiyyətlə asma önlü xəstəlikdir. Ümumiyyətlə deyilir ki, burun tənəffüs yollarının barmaqla çatacaq bir hissəsidir. Bütün dünyada belə bir tezis var. Deyirlər, one airway, one disease. Yəni, bir tənəffüs yolları, bir xəstəlik. Proses başlayır burundan, yavaş-yavaş keçir bronxlara və allergik rinitli xəstəyə vaxtında düzgün diagnoz və müalicə başlamasa, o gələcəkdə bronxial asma namizəddir. Namizəddir. Bəli. Həmdə xam, ümumiyyətlə, bizim bir dermatolog kimi gün ərzində böyük sayda pasiyentlərimiz var ki, müraciət edirlər dermatoloji əlamətlərlə, yəni allergik reaksiya kimi özləri onu qələmə verir. Bu allergik reaksiyalar həqiqətən də hiss edirsən ki, baxırsan, mütəl testlər aparsan ki, allergiyadır və yaxud allergiya deyil və burada bir sual meydana çıxır. İlkin olaraq, müraciət olaraq xəstəni həkimə aparan bir əlamət olur. Yəni, istər qaşınma, istər öskürək, istər müxtəlif əlamətlər allergiyanın səbəbləri. Və sizcə, ilkin olaraq allergiyası olan insan nəslində, irsində və yaxud ətrafında, qohumlarında allergiyası olan insanlar neçə dəfə ildə müayinə olmalıdır, hansı müayinələrdən keçməlidir və ilkin olaraq hansı həkimə müraciət etməlidir? Baxın, mənim əsas məqsədim ondan ibarətdir, doktor. Sizə də atopik dermatitli, övrə, kvinki ödəmi kimi allergik xəstəliklərdən əziyyət çəkən, yəni dermatologlara müraciət edirlər pasiyentlər. Mənim ən əsas məqsədim odur ki, dermatologlar atopik dermatitlə müraciət edən pasiyentləri, məsələn, dermatoloji müalicə gedir, bəli, amma biz bilirik ki, allergologiyada belə bir termin var, atopik marş. O nə deməkdir? Xəstəlik başlayır dəridən, sonra keçir yavaş-yavaş tənəffüs yollarına. Biz, pasiyentlər bizə adətə müraciət edir asma, asma yaranandan sonra. Özdə asmanın tutma zamanı müraciət edirlər. O zaman allergologa gedirlər. O zaman allergologa müraciət edirlər. Qaşınma olduğu da dərəcə. Bəli, sorğu-sual etdikdə soruşuram ki, məsələn, valideynlərdən sizin övladınızda, uşaqlıqda, il arasında biz buna diataz deyirik, tibdə deyirik, atopik dermatit kimi şikayətlər var. Yəni, dəri quruluğu, dəri qızartısı adətən yanaq nahəsində və s.
baş nahiyəsində, saç tüklər nahiyəsində olan kəpəklər və s. elə bir şikayətləri var idi. Əksər pasiyentlər, əksər valideynlərdir. Bəli, doktor, var idi. Bəli. Onlar dermatologa getmiş olurlar. Onlar dermatologa getmiş olurlar. Amma dermatologa getmiş olduqları halda mütləq və mütləq dermatolog deməlidir ki, bu gələcəkdə bu proses tənəffüs yollarına keçməlidir. Ona görə səbəbkar allergeni təyin etmək lazımdır. Ona görə də həqiqətən molekulyar diaqnostika. Bəli, molekulyar allergi diaqnostikaya müraciət etməlidir. Bəli, çünki dediyim kimi doktor, hər sepki, hər bir yəni hər bir qaşıntı bu demək deyil. Allergiyada. Bizim cihazlarda yəni ki, immunokapfaziya cihazında, azik mikroçipi cihazlarında spesifik screen testlar var. Faziatop və faziatop infant adlanan. Bu screen testlar vasitəsilə biz şikayətləri allergik mənşəli olub-olmadığını təyin edə bilərik. Ümumiyyətlə, bu iş şəraiti, yuxu şəraiti, sonra qida şəraitindən danışdı. Bunlar necə allergik reaksiyalara təsir edə bilər? Yəni düşündüyüm qədər bioritmi pozulan insanlar nə dərəcədə bunlar müraciət etməli allergoloqa? Ümumiyyətlə hiss olunur ki, məsələ paralel virus xəstəliklərindən allergik reaksiyaları qarışdırırlar. Bəli. Necə diferensiasiya etmək olar bu xəstəliklərdən? İlk növbədə doktor tamamilə düzgün qeyd elədiniz. Ümumiyyətlə son illər dediyimiz kimi allergik xəstəliklər çox yayılıb. Deyirəm, epidemik status verilir allergik xəstəliklər. Nə ilə bağlıdır? Bu bizim qida almamızla bağlıdır. İlk növbədə müxtəlif qrup dərman preparatlarının istifadəsi ilə bağlıdır. Ətraf mühitin çirklənməsi ilə bağlıdır. O siz dediyiniz virus infeksiyası bəzən allergik xəstəliyin meydana çıxmasına təkan kimi olur, trigger kimi olur. Məsələn, bronxial asmalı xəstələrin belə bir fenotipi var. Virus induksiyalı bronxial asma. O nə deməkdir? Trigger faktorun kimi burada virus infeksiyası rol oynayır. Bəli, əlbəttə ki, virus infeksiyası da öskürək kimi şikayətlərindən özünü biruzə edə bilər. Bu demək deyil ki, bu öskürək allergiyadır, yəni ki, bu öskürək asmandır və s. Əlbəttə ki, araşdırmaq lazımdır. Yenə də deyirəm, tələsib simptomatik müalicə yazmağı lazım deyil. Araşdırın. Çünki ümumiyyətlə öskürək kim? Öskürəyə götürsək, öskürək bir simptomun onun müxtəlif səbəbləri ola bilər. Ağır genetik patologiya belə özünü tənəffüs yollarında, ağciyərlərində adi ağır genetik patologiyada özünü öskürəklər müşahidə oluna bilər. Yəni klinik olaraq yalnız öskürək olur. Bu demək deyil ki, hər öskürək allergiyadır. Əlbəttə ki. Hər halda allergiyal olub-olmamağını bilmək üçün screen testlərə müraciət et, molekulyar allergi diaqnostikaya müraciət etmək lazımdır. Bu çox da çətin olmayan bir proseduradır. Xeyr, çətin olmayan, əlbəttə ki. Nə qədər xəstəmizin vaxtını ala bilər belə proseduralar? Ümumiyyətlə, yalnız çox qan zərdabının çox az miqdarı götürülməklə biz allergen komponentlərə qarşı həssaslığı təyin edə bilərik. Həmdə xanım, qısa reklam fasiləmiz var. Baxaq, sonra yenə davam edək. Hürmətli tamaşaçılar, qısa reklam fasiləsindən sonra bir yerdəyik. Övrə böyük bir nazoloji xəstəlik ki, bizim verişimizə sığmaz. Bəli. Qısaca olaraq nə deyə bilərsiniz? Qısaca olaraq yalnız ona deyə bilərəm ki, son illər ümumiyyətlə xroniki övrələrlə, xroniki kvinki ödəmlərlə müraciətlər çox və çox, yəni ki, çox alıb doğrudan da. Yəni, övrə dedikdə köpəşmə. Köpəşmə, bəli. İnsanlar bilsinlər. Bəli, köpəşmə, urtikariya biz deyirik. Bəli, urtikariya deyirik. Yəni övrə olur həm kəskin, bu 6 həftədən 6 həftə əsasən az olan müddət davam edir. Övrə kəskin övrədir. 6 həftədən çox davam edən övrə, yəni ki, bu urtikar sepkilər, köpəşmələr gedir, qayıdır və gedəndən sonra, özündən sonra heç bir iz bıraxmır dəri nahiyəsində. Biz buna deyirik xroniki övrə. Xroniki övrə bəzən ola bilər idiopatik övrə, yəni ki, səbəbi bilinməyən övrə. Ümumiyyətlə, xroniki övrənin səbəblərini axtarmaq lazımdır. Bəzən o həqiqi allergiya olmaya da bilər. Olmaya da. Bəli. Yəni, söhbət bundan gedir ki, onların rəngləri də var mən bildiyim qədər. Qırmızı rəng, səhrayı rəngdə olması və ya ağ rəngdə olması. Bunun siz dediyiniz dermografizm. Dermografizm. Övrənin elə bir növü var, dermografizmdən özünə bürüzə. Sonra bu ən çox da rast gəlinir, dodaqların şişməsi, üz gözünün şişməsi. Onda müraciət daha çox çoxalır. Səbəb kimi adətən olur, kəskin övrələrin və kəskin kvinki ödəmlərin səbəbi kimi adətən olur derman qəbulu. Biz bilirik ki, bəzi qrup dermanlar çox vaxt allergiya yaradır. Bu antibiotiklar, bura bu qrupa antibiotiklar aiddir. Geri steroid iltihab eləyinə preparatlar aiddir. Bu haqda qısaca istəyirəm, yenə də davam elə, sözü kəsirəm, üzrü sayın. Öz başına ağrı kəsici içmək. Ağrı kəsici, bəli. Bəli, çox vaxt onları yaradır. Vitaminlər yarada bilər. Adətən vitamin B qruplu vitaminlər allergiyaya yaradır. Antibiotikları qeyd etdiyim kimi və s. Bəzən övrənin səbəbi ola bilər qida məhsulu. O da, yəni, adətən kəskin övrələrin səbəbi. İndi
Sizin bu mübadiləniz var. Yəni Starlab klinikasında elmi mübadilə deyilən bir teleseminarlar var. Bəli. Mən istərdim bu haqqda danışam. Çünki bir neçə dəfə hörmətli tamaşaçılar mən də iştirak etmişəm. İnanın ki, canlı bağlantı ilə, 3G vasitəsilə hər hansı bir ölkədə olan mütəxəssislə elmi mübadilə, ümumiyyətlə praktiki mübadilə aparılır və bu çox sevindirici haldır. Ümumiyyətlə bu haqqda nə informasiya verə bilərsiniz? Yəni bunda hər bir həkim iştirak edə bilər. Bayaq dediyimiz lor həkimləri də və digərləri də. Bəli, bu haqqda nə deyə bilərsiniz? Necə təşkil olunur bu seminarlar? Teleseminarlar. Bəli, Starlab Tibb Mərkəzi, Viyana Tibb Universiteti, Beynəlxalq Molekulyar Allergologiya Universitetlər Şəbəkəsi UNIMAI-nin dəstəyi ilə müxtəlif tarixlərdə molekulyar allergologiya həsr olunmuş çoxsaylı teleseminarlar həyata keçirilmişdir. Bu tədbirə Respublikamızda çalışan allergologiya sahəsində, dermatologiya sahəsində, lor həkimlər, yəni ki, bu sahələrdə çalışan bütün həkim mütəxəssislər cəlb olunmuşdur. Özü də pulsuzdur. Bəli, əlbəttə ki, ödənişsiz idi. Həm bu, o cümlədən Azərbaycan Tibb Universitetinin klinik allergologiya və immunologiya kafedrasının əməkdaşları, Azərbaycan allergologlar, immunologlar və immunoreabilitologlar cəmiyyətinin üzvləri, hamısı bütün həkim mütəxəssislər bu teleseminarlara cəlb olunmuşdur. Bu tədbirlərin aparılmasının əsas məqsədi, dediyim kimi, molekulyar allergi diagnostika bütün dünyada yenilikdir. Dediyim kimi, biz buna deyirik yeni molekulyar era və bu yeniliklər haqqında bütün həkimlərə məlumatlarını və biliklərini artırmaq. Əsas məqsədim o idi. Əsas məqsədimiz bəli, o idi. Bu, dediyim, dünya miqyaslı molekulyar allergi diagnostikasının əsasını təşkil edən immunokap fazi, azik mikroçipi kimi cihazların bütün üstünlükləri haqqında həkimlərə məlumat verməkdir. Bölgələrlə necə işləmək mümkün olur mu? Bölgə, biz siz böyük qruplar allergik zonalarda yaşayırlar. Bəli, bəli, bəli. Onların cəlb olunması da məncə daha yaxşı olar. Bəli, əslində biz həmin o teleseminarlara bölgələrimizdə, müxtəlif rayonlarımızda çalışan həkimləri də yəni cəlb etmişdik. Onlar da iştirak edirdilər. Öz praktikasında molekulyar allergi diagnostikanı tətbiq etməyə başlamışdılar. Bu teleseminarlar zamanı ümumiyyətlə Viyana Tibb Universiteti ilə canlı bağlantı yaradılmışdı. Siz özünüz də bunun şahididir. Bəli, müxtəlif təlimçilər, bəli, tərcüməçi də vardı, müxtəlif təlimçilər, alimlər, professorlar və bildiyiniz kimi doktor, hər teleseminarın öz mövzusu vardı. Məsələn, ilk teleseminar bronxial asmaya həsr olunmuşdur. O təlimçi canlı bağlantı bizə Viyana ilə yaradılmışdı. Təlimçi kimi professor Nenaşova çıxış edirdi. Biz tərəfdən moderator klinik allergologiya və immunologiya kafedrasının doçenti, tibb elmlər namizədi Aynur xanım. Bəli, Aynur xanım çıxış edirdi biz tərəfdən. Ümumiyyətlə, auditoriya tərəfindən bu teleseminarlar çox və çox maraqla qarşılandı. Elmi diskussiyalar, fikir mübadiləsi, müxtəlif intensiv müzakirələr aparılırdı və əlbəttə ki, hər kəsən özü üçün yeniliki əldə elədi. Bəli, və öz praktikasında bunları tətbiq etməyə başlamışdı. Hətta Starlab Tibb Mərkəzinin dəstəyi ilə bildiyiniz kimi, oktyabr ayında Azərbaycan Tibb Universitetinin tədris terapevtik klinikasında qurultay keçirilmişdir. Respublika allergologlar, immunologlar və immunoreabilitasiya üzrə 5-ci milli kongres keçirilmişdir. O kongresə Starlab Tibb Mərkəzinin təşəbbüsü ilə Viyana Tibb Universitetinin allergologiya və patofiziologiya kafedrasının professoru Viktoriya Qarib cəlb olunmuşdur. Kongresin dəyərli qonaqlarından biri də professor Qarib idi. Öz çıxışında, məsələn, çıxış qida allergiyasının molekulyar klassifikasiyasına həsr olunmuşdur. Doğrudan çox maraqlı bir çıxış idi. Professor öz çıxışında ümumiyyətlə hər bir allergen komponenti haqqında həkim klinisistə çox gözəl, ətraflı məlumat verdi. Qeyd etdi ki, ümumiyyətlə, immunokap azik dediyimiz cihaz var, hansı ki, hal-hazırda Starlab Tibb Mərkəzinin laboratoriyasında var. Bu cihaz yalnız və yalnız komponentlərə əsaslanan ilk in vitro diagnostik testdir. Və bu cihaz vasitəsilə biz 51 allergenin tərkibində olan 112 komponentlərə qarşı həssaslığı təyin edirik. Bəli, biz çarpaz reaktivliyə əsaslanaraq simptomların izahını verə bilirik. Çarpaz reaktivlik nə deməkdir? Bu tamaşaçılar üçün biraz belə yeni bir termindir. Yəni başa salmağa çalışaram ümumiyyətlə. Məsələn, biz pasientlara dəri sınağı zamanı aşkar edirik ki, yovşana, yovşan bu bitkidir, alaq otudur.
Yovşana qarşı həssaslıq var. Məsələn, biz həmin pasientlara tövsiyə verəndə deyirik ki, siz tarxunu öz qida rasionunuza çıxartmalısınız, istifadə etməməlisiniz. Niyə görə sual yaranır? Niyə görə? Axı, yovşan ayrı bir bitki, tarxun ayrı bir bitki. Yalnız bu iki bitkinin tərkibində... Təkcə limonatı deyil. Bəli, yalnız həm bir... Bəli, bəli, çünki bunların tərkibində olan komponentlər çox və çox oxşardır. Və orqanizma qəbul olunduqda bizim immun sistemi onları eyni kimi qəbul edir. Buna əsaslanaraq çarpaz reaktiv yaranır. Çarpaz reaktivlik yaranır. Və ya, məsələn, dəri sınağı qoyuruq ya molekulyar allergi diagnostika müraciət edir, kif göbələklərinə qarşı həssaslıq çıxır. Biz o pasientlara deyirik ki, mayanı qida rasionundan çıxartmaq lazımdır. Çarpaz reaktivliyə görə. Yəni, mayasız çörək, bəli. Çünki tərkibində olan komponentlər çox oxşardır. Və orqanizm onu eyni kimi qəbul edir. Və əlbəttə ki, həmin qida bədənə yeridildikdə eyni şikayətlər yaranır. Eyni şikayətlər. Beləliklə, xülasə desək, çox sağ olun. Sizə və Starlab Klinikasına təşəkkürümüzü bildiririk. Gəlişiniz üçün sizə minnətdarlığımızı bildiririk. Geniş informasiya üçün, hörmətli tamaşaçılar, həqiqətən də indiki dövrdə, allergologiyanın belə inkişafı dövründən istifadə etmək lazımdır. Klinikada, Starlab Klinikasında həqiqətən də mən özüm canlı şahidiyəm. Böyük bir laboratoriya var sırf allergologiya üzrə, başqa sahələrdə də var, ancaq allergologiya üzrə mütəxəssisli bizim, deməli, Həmidə xanım kimi mütəxəssislərimiz oturubdur. Düşünürəm ki, hər bir kəs də meyilli olan hər bir kəs, yəni allergologiya, allergiya meyilli olan, şübhələnən, hər hansı bir bayaq verdiyimiz sualları özündə toplayan bir insan kimi hər bir kəs gedib klinikaya müraciət edib, müayinə oluna bilər. Və ən gözəl indiki dövrdə allergologiyanın, allergiyalarının müalicəsi olan immunoterapiya müalicəsindən istifadə edə bilər. Çox sağ olun, təşəkkür edirəm sizə. Sağ olun, çox sağ olun, doktor. Sağlamlıq təbiətin ən dəyərli sərmayəsidir. Həmin sərmayədən qənaətlə, ehtiyatla istifadə etmək biz insanların vəzifəsidir. Bu vəzifəni icra etməkdə tibb biliminin köməyi müstəsnadır. Təqdimatınızda olan StarLab tibb mərkəzi daima inkişafda olan tibb biliminin ən son nailiyyətlərini və yeniliklərini tətbiq edir. Burada tibbin bütün sahələri üzrə təcrübəli və peşəkar mütəxəssislər fəaliyyət göstərir. Kardiologiya, gastroenterologiya, fizioterapiya, dermatologiya, eyni zamanda müasir günümüzdə aktual olan və günü gündən təkmilləşən kosmetologiya sahəsi də son yenilikləri ilə bu tibb mərkəzində fəaliyyətdədir. Bugün müasir tibbin inkişaf etməkdə olan daha bir qolu müasir molekulyar allergodiagnostikadır. StarLab Tibb Mərkəzi yeni era sayılan müasir molekulyar allergodiagnostikanın ən son nümunələrini tətbiq edir. Yalnız bu tibb ocağında təqdim edilən laboratoriya tələb olunan bütün standart və qaydalara yüksək səviyyədə cavab verir. Bu laboratoriya allergologiya kimi mürəkkəb bir sahənin bütün detal və incəliklərini dəqiqliklə həyata keçirir. Ən son avadanlıqlarda təchiz olunmuş laboratoriyada aparılan müayinə, analiz və təhlillər dəqiq və mükəmməl diaqnostikaya əsaslanır. Sizə sağlamlıq, bizə məmnunluq devizi ilə fəaliyyət göstərən StarLab Tibb Mərkəzi sağlamlığa gedən yolda etibarlı bələdçinizdir. Hörmətli tamaşaçılar, antivirus proqramının da növbəti buraxılışı beləcə başa çatdı. Bugünkü veriliş allergi xəstəliklər haqqında oldu. Düşündüyüm qədər sizə maraqlı məlumatlar verə bildik. Elə bir insan ola bilməz ki, dünyada hər hansı bir allergik reaksiyaya məruz qalmasın. Və bu allergiyanın özünün diferensiasiyası, müalicəsi, müayinəsi haqqında çalışdıq bugün sizə məlumat verək. Sağ olun, sağlıqlı qalın.